Bizə nə vaxt kağız göstərəcəklər ki, burada həqiqətən təhlükəlidir bizim üçün və bizə göstərəndə ki, bu bina sökülməyəcək, ki, bu bina tarixi binadır, ancaq onda biz buradan çıxacaq. Bu binanı sökmə, bizi buradan çıxartma, tariximizi qoruya. Tariximizi sökməyin. Kampaniyaya davam edirik. Arxasına yaz. Orası da olur. Mən sizə bu yerin əhvalatını nəql eləyəcəm. Biri var idi, biri yox idi. Bir il bundan əvvəl, bir il idi, yoxsa iki il idi. Əvvəl mən Qobustanda, mən Qobustan şamanıyam. Orada deməli, bir ayin keçirdirdim. Mən hiss eləyirdim ki, nəsə də baş verir. Yəni ki, alt dünyada kollektiv şuur altında Carl Gustav Jung'un kollektivni bissaznatilni belə anlayış var. Orada nəsə də hərəkətlər baş verir. Və o enerji, o güc hardansa da çıxmalıdır. Nəsə də baş verməlidir. Və mən deməli Qobustanda dəniz qırağında orada palçıq vulkanları var. Orada bir ayin keçirdi. Bir də gördüm ki bir maşın, avtobus gəlir. İçindən 3-4 dənə uşaq çıxdı. Hələ belə tanıyırdım da təxminən kimlərdi, görüşüb eləmişik. O da o kim oldu? Bizim Leyli ilə İlkin. Və mən o işarəni tutdum ki, aha, deməli, bunlarla bağlıdır hadisə, nəsə də bu uşaqlarla baş verəcək. Yer kürrəsi bir canlı bir varlıqdır da, Qaya, onun adı Qayadır, ana tanrı. Və mən onlara o ana tanrının xeyir duasını verdim, güc verdim onlara. Və düz bir ildən sonra başladı bu həmən o yuxu deyəkmi, o uzaq görənlik başladı baş verməyə. Və ilkinlə Leyli o gücü götürüb Bakıda belə bir yeni, bir unikal bir hərəkət başladılar. Əslində, bu binanı biz 2 il əvvəl cəhətdən uru görmüşdük, gözümüz belə uru sevmişdi bu binanı, amma bura giriş yox idi və bir dəfə ilkinə mən buranı keçirdim və qapı açıq idi 2 il bundan əvvəl. Və biz girdik içəri ki, baxmağa ümumiyyətlə nədir və bizi buradan qovdular. Və indi biz yer axtaranda, biz fərqli yerləri axtarırdıq, amma istəyirdik ki, böyük yer olsun, düz ev yaşayış da olmasın. Və Maklerlə danışıb, ilkin Maklerlə buradan keçirdi əslində və sadəcə belə öz arzusunu dedi ki, biz buranı götürə bilsəydik. Və gələn gün Makler zəngi mən danışdım, gəlin, kirayı götürə bilərsiniz və bu hadisə, bu story belə əslində başlandı. Bəxtimiz gətirdi ki, biz içəri girədik. Daha çox, necə dedim ki, Drujba ilə ya da ki, obrisi Təbrizlə biz istəyirdik orada da film göstərməyə. Amma bizdə giriş yox idi. Çünki bizi sırazı oradan qovdurdular ki, siz kimsiniz? Biz əslində inana bilmirdik uşaqların belə bir binanı kiraya götürə biləcəyinə çox sevinmişdik. Bunu da binanı xilas eləmək üçün bir şans kimi gördük. Elə həmin vaxtdan artıq nəsə müzakirələr başlayırdıq ki, necə eləyə bilərik ki, dağılmasın, sökülməsin bura. Hələ heç aktiv hissəsi başlamamışdan. Deyirdik ki, yəqin ki, dayanmaq lazımdır və insanlara sevdirmək lazımdır bu binanı. Biz bilmirdik nə vaxt söküləcək, amma sökülməyini bilirdik və düşündük ki, okey, bəlkə biz buranı təmizləsək, kraskalasaq, daha aktiv eləsək və insanlar buranı tanısalar, bəlkə biz buranı necəsə qoruya biləcək. Planımız belə, qlobal şəkildə belə idi. Xəritə var. O xəritə də Bakının elə bir ki, yuxular xəritəsidir. Belə bir iç dünyanın içəri şəhər belə deyək də. O xəritədir və o xəritədə Bakıda bütün o mistik obyektlərin deməli, şeyləri var.
yerləri görsənilib. Və o yerlərin biri də o güc mənbəyi, ruhların cəmləşdiyi, o ezoterik batin, irfan bir güc yeri elə bu binadır, Malakan kilsəsidir. Və Malakanlar özləri kimdir? Onlar hələ özləri demək olar underground bir cəmiyyət idilər. Onlar deməli o vaxtı mövcud sistemə qarşı çıxış edirdilər. Çar imperialist bir o təpkilərə qarşı o belə bir hoşum sərt rejimə qarşı çıxış edirdilər. O Malakanlar, elə bil ki, burada dualar eləyəndə, niyyətlər eləyəndə o ruh burada qalıb. Ona kvant fizikada deyirlər ki, polədə o sahə, energetik sahə qalıb burada, torsionlu polə. Və çox paradoksal bir, doğrudan unikal bir şey, mistik bir şey var burada ki, deməli, düz 100 ildən sonra həmən ruh, elə bil ki, təzədən oyandı. Ayında Novruz bayramı idi. Biz şəhərdən çıxmışdıq. Və qaydanda gördük ki, pol yoxdur və bizə heç kəs izah eləmir ki, kim eləyib bunu, heç kəs boyuna götürmürdü bunu, burada olan insanlar. Və əlbəttə ki, yəqin ki, haradasa aydındır kim eləyib, niyə eləyib. Amma bu baş verəndən sonra biz başa düşdük ki, okey, yəqin ki, bu proses yaxınlaşır. Və biz başladıq uşa məktubları hazırlamağa. Bura gələnlər, izləyicilər filan bina haqda sosial şəbəkələrdə paylaşımlar eləməyə başladı. Hansısa media çıxdı bu bina haqda və yəqin icarəyə verənlər artıq hansısa təhlükəni görməyə başladılar və uşaqlara icarə haqqı hətta bitməmiş xahiş eləməyə başladılar ki, çıxsınlar bir gün. Yəni, ilk belə qızğın münaqişə olmuşdu, onlar hələ 6 maydan bir kəftə qabaq idi yəqin ki, gəlmişlər ikinci mərtəbəyə qalxan pləkəni sökməyə, ki, yəni burada fəaliyyət davam edə bilməsin, ikinci mərtəbəyə qalxan yeganə pləkəni idi. Biz çalışırıq bundan danışmağa, bu fəhlələri gətirib, biz yuxarıda heç uşaqlar var. Biz pərəkənin üstünə dayanmışıq və bu hansısa adəti sökmək üçün şey planlaşdırış eləmir. Mən zəng edirəm ki, festivalin orqanizatoru ki, zəhmət olmasa gəl bura, çünki mən buna izah edə bilmirəm ki, bizim festivalimiz var, sən nətər binanı sökürsən də və biz burada başa ümumiyyətlə nə baş verir? Arıza qoyulacaq, qapıya blon vurulacaq, heç kim içəri daxil ola bilməz. Hamı çıxsın, tək eləsin buranı. Gəlin. Gənclər çıxmayacaq deyirəm sizə. Siz daxil olacaqsınız. Bütün lazım olan məktublar artıq göndərilmişdilər, imzalar toplamışdıq. Sadəcə bu uzun prosesdir də həmişə, bir neçə ay götürəndir və bizə lazım idi vaxt udmağa hər dəfə və ümumiyyətlə bizim vaxtımız var idi. Amma bu gəldi, bunlar gəldilər, obrisi gəldi, üçüncü gəldi, çıxırsız, işıqı söndürdülər. Möşdən çıxacaqlar. Ayaqlısan, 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 ayaqlısan,
kamera götür, çək baxaq. Belə də. Sən niyə yıxılmısan? Sənə deyirəm çıx, sən çıxma. Polis gəlsin. Sən niyə yıxılmısan? Gəl, çıx, çıx, çıx. Ya vurma, ya vurma. Ha, özün istəyir. O mənim də belə müraciətim hökumətə, güc sahiblərinə də, bu yerin yiyələrinə də, bu ölkənin başda duranlara odur ki, ömür boyu insanlar həmişə elə bir ki, o şeylərə fikir veriblər də, yəni ki, maddi dünyadan ruh dünyası, o çox ciddi söhbətdir. Və onları qulaq ardıya verəndə, o şeyi izləməyəndə o gücləri, o hərəkətləri, o gücün cərəyanı da, belə deyək, onların axının, gücün axının da, ruh, insan ruhunun axının, İzləməyəndə o qüvvə yığılır və partlayış baş verir. Mübarizəmiz şəxsi mülkiyyətlə deyildi. Mübarizəmiz sırf binanın statusu olmadığına görə mülkiyyətçinin o bina ilə nə istəyir eləməsi idi. Yəni, bina şəxsi mülkiyyətdə ola bilər, amma bunun əgər tarixi statusu varsa, o sahibkarın müəyyən öhdəlikləri olmalıdır. This building has been built in 1913 as a Malcolm Prayer House. It was a house for people who fled their country because they could not practice their own religion there. They didn't have to hide, they could build their own home and they could come here and unite here. And after the Bolshevik Revolution, this house has become a radio station where many people have heard this sound coming out, Baku Danışır, Baku is on air. And as you know, there is a threat that this building can be demolished. I ask all of you to join our beautiful community of young people standing and protecting this building. Burada böyük bir qəşəng bayram kimi bir şey baş verdi. Hər kəs gəldilər kömək eləməyə, su gətirdilər. Burada su yox idi o moment. Mənim yadımdadır ki, isti idi və su yox idi və biz çölə də çıxa bilmirdik və oca hər kəs başladı gəlməyə, su gətirməyə, yemək gətirməyə və daha çox qapıları bağlamışdılar, uşaqlar nə içəri girə bilmirdi, nə çölə çıxa bilmirdilər və oca bir moment qapıları açdılar, hər kəs başladı girməyə içəri və bir neçə gün burada bayram şəkildə bina qorumaq aksiyası baş verir. Bina Bakının çox bir belə atraktor ona deyirlər. Çox bir vacib bir güc, görünməyən qüvvələr mərkəzidir. Bunun ətrafında yəni ki, o qüvvələr, ruhlar fırlanır və bu bina sökülsə o belə anormal bir şeylər baş verəcək. Və ondan sonra Instagramda post çıxdı, vitse-prezidentin post çıxdı bu binanın şəkili ilə bərabər ki, hər sakin tarixi binaları qorumalıdır və bundan sonra biz başa düşdük ki, bu məktuba və bu bütün hadisələrə pozitiv reaksiya oldu. Ну, ребята, вы все молодцы. Вы молодцы. Avqustun ikisi Qarşıda mən sərf eləmirəmsə, xəbərlərdə çıxdı ki, bu bina artıq tarixi binadır və bundan barədə biz başa düşürük ki, bu bina daha sökülməyəcək. Amma hələ ki, rəsmi olaraq o məktubu almamışıq. Hətta bilmirik, ümumiyyətlə, bina ilə hansı plan var, düz bina nə olacaq. Bu çoxlu illərlə yığılmış
zibil var idi və biz buranı təmizlədik, bərpa elədik, kraskaladıq, səhnə qurduq, sular və indi hər kəs burada gəlib həyətə otura da bilər. Yay vaxtı, bostandan, reyhan, mən də bilim, hər şeydən istifadə edə bilər. Sadəcə işıqımız hələ ki yoxdur, bu problemini hələ ki həll edə bilmirik. Hətta çox ümid edirəm ki, bu binanın funksiyası və talihi yaxşı şəkildə davam edəcək.